Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Səni axtarıram layihəsinin rəhbəri və aparıcısı Xoşqədəm Baxşəliyeva ölkənin sabiq baş pediatrı Nasib Quliyevin intihar etməsinə münasibət bildirib. Referans az xəbər verir ki, aparıcı həkimin çox yaxşı insan olmasına diqqət çəkərək bu cür ölümləri qəbul etmədiyini deyib. Qeyd edək ki, Nasib Quliyevin aprelin 24-də yaşadığı evdə intihar etməsi faktı ilə bağlı rayon prokurorluğunda cinayət məcəlləsinin özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi aparılır. Həkim özünü ov tüfəngi ilə güllələyərək həyatına qəsd edib.